məsələn, ananın bax motorlu arabasını Elgiz alıblar. İlk dəfə motorlu. Yəni bax mən bir şey söyləmək istəyirəm, qoy özü desin də. Yəni bunu itirmək olmaz ha. İtirmək olmaz. Allahıma and olsun ki, qırıq arabada gəzmişəm. Bax tək anamın əzizcan. İlk dəfə mən Elgiz müəllimin efirinə yazanda mənə motorlu araba. Bəli, bunun kimdən ola bilər? Bunu danmaq olmaz. Qapıma da su çəkildi. Elgizgildən sonra. Hə, bir xanım mən qapıma su çəkdi. Kim idi o xanım? Pərvanə xanım idi. Nə? Onlar adını yadıma sal. Günay xanım, Günay xanım. Aha, aha. O da mən qapıma su çəkdi. Adam heç vaxtı. Çünki o balanından kəsir. Balanın boğazından kəsib. Əlbəttə. Kim sizə burada dəstək olursa, öz boğazından kəsib olur da. Bunu demək lazımdır. Bugün mən yaxşı bacı qardaşlarım paltarını geyinib bu efirə çıxıram. Allahıma and olsun. Ona görə də onların heç birisini itirmək olmaz. Yox, heç vaxt. Elə deyil, elə deyil. Yaxşılığın bir zərrəsini belə gətirəsini itirmək olmaz. Paltar aldı ya xanımın adını. Hə? Paltar aldı. Bilmirsə, xanımın adını yadında saxla. Burada demək lazımdır. Yadından çıxar. Arzu xanım, bir olar mən sözlü fikir bildirəm. Zahar bəy, Zahar bəy, mən Elgizin ünvanını xələl gətirən bir söz deməmişəm. Olmaz. Yox, yəni mən o verilişə getdim. Zahar bəy, Elgiz müəllim məni evə yönətdi. Həmin günə mənim qardaşım da gəlmişdi. Mən dedim onlara, mən onunla bir maşında getmirəm. Çünki bir o deyəcək, bir mən deyəcəm, olmaz. Mənə pul verdilər. Ki, get evə. Üstündə həqiqətən pul yox idi. Verdilər. Elədilər bu yaxşılıqlar. Tamam, mən orada nə baş veribsə... Bax, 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 qulaq az. Bir saniyə mənə qulaq az. Qızım, bir saniyə qulaq azsa, əvvəla biz imkan verək, qoy hər kəs danışsın burada. Yəni, hamımız danışaq. Yəni, biz yaxşılıq eləmək istəyiriksə, biz nəsə eləmək istəyiriksə, yenə deyirəm, kimlərdəsə elə bir fikir formalaşmasın ki, mən artıq başım o qədər çəkib ki, bu proqramda eləmişik, gedib, gedəndən sonra, ümumiyyətlə görmüşük ki, bu layiq deyil imiş. Ona görə də layiq olanı eləmək lazımdır, mən belə düşünürəm. Bir dəqiqə, Zahar bəy, sözümüz kəsməyin. Sonra mənə dedi ki, sən evə ged, mən dedim, evə gedə bilmirəm. Onu mən burada işitmək istəmirəm, o mövzunu. Bax, mən o mövzunu burada eşitmək istəmirəm. Bu mənə maraqlı deyil. Əgər qoy, söz açılırsa, qoy deyil. Yox, bu mənə maraqlı deyil artıq. Gəl, indidən sonranı danışaq. Orada nə olub? Mənim deməyim odur ki, edilən şeyləri unutmaq olmaz. Hətta ona, mən bildiyim qədərinə, Xoşqədəm xanımın verilişində də araba gətiriblər. Özü göndəribdir. Bir saniyə. Qızım, bir saniyə dayan da. Sənin evinə qədər o araba gəlibdir. Bunu da unutmaq olmaz. Zərrə qədər, heç kimin elədiyini unutmuyun. Mən qapıma Sifayinə xanım da gəlib. Allah razı olsun. Bəli. Çəkiliş gəldi. Su çəkildi, motorlu araba. Bax, bunlara görə bəzən deyirsiniz, bəzən elə bilirlər ki, filan veriliş eləyir, o birisi veriliş eləmir. Belə demək olmaz. Hamısında kiməsə nəsə edilir. Düşləri çatan qədər eləyirlər. Hamısında kiməsə nəsə edilir. 10 illiklərlə, bax, gəl mən sənə bir şey deyim. 10 illiklərlə Elgiz bu proqramı aparıb. 10 illiklərdir ki, Xoşqədəm Hidayət qızı bu proqramı aparıbdır. Bu proqramlarda mən də elə 10 illiklərdir ki, bu proqramı aparıram. Bu proqramlarda yox, yox, nə qədər insana köməkliklər edilibdir. İndən sonra nə qədər belə layihə yaratsalar, hələ bizim 10 il bundan qabaq geridə qoyduqlarımızın zərrəsini belə eləyə bilməyəcəklər. Başa düşürsən bu nə deməkdir? Söhbət bundan gedir. Ona görə də heç kimin elədiyini itirmək olmaz. Heç kimin. Birinə ola bilər, birinə mən eləyə bilərəm, birinə mən eləyə bilmərəm. Gücüm çatmaz. Birinə Elgiz eləyə bilər, mən eləyə bilərəm. Eləyə bilməz, mən eləyərəm. Bizim üçün burada rəqabət yoxdur. Bizim üçün burada insanlara yararlı olmaq var. Valla Zahar müəllim, mən sizi gətirdiniz. Elə Allah razı, yeməyimi, içməyimi, qalmaq yeməyimi. Halal xoşun olsun. Mənimkin deməsən də olar. Ehtiyac yoxdur. Buradasansa, başqasınınkin deməlisən. Başqa yerdəsənsə, mənimkini deməlisən. Mənim yanımda mənimkini deməyə ehtiyacı yoxdur. Mən nə elədiyimi zətən bilirəm. Geydirib ki, Anna, sən soyuqdur. Ay, Təhçin xanım, Ruhiyyə xanımın padruqası. O mənə paltar alıb ki, Anna, yem... Yəni, bir şey söylüyüm, bu məqamda bir şey söyləmək istəyirəm ki, kim sənin ağlına gəlməsin ki, gəlib burada ya Xoşqədəm Hidayət qızını, ya Elgizi burada pisləyəcək və mən ona şərait yaradacağım. Bu televiziyalarda çalışırıq, televiziyadan çörək qazanırıq və bu xalqa xidmət eləmişik. Mənə çox adam dəstək olub. Və belə şeylərdə biraz diqqətli olmaq lazımdır. İnşallah indi yaxınlarda yəqin ki, Xoşqədəm Hidayət qızını da proqram açılar. Qaydar efirlərə, ekranlara, biz də gözləyirik. Bütün yükləri hər kəs çəkəsi deyil ki, əlbəttə gəlsin, gəlməlidir də. Niyə də yox? Niyə də yox? O da gözəl xanımdır. Allah canlarını sağ eləsin, hamısının. Kim yaxşılıq eləyirsə, Allah onun canını sağ eləsin, balasını salamat eləsin.